Bugün arı məhsullarının inanılmaz xeyrindən danışacağıq. Ömrünün 50 ilini bu sahəyə həsr etmiş, 14 yaşından arıçılıqla məşğul olan Tovuz rayonunun aşağı quşçu kənd sakini Qabil Hacıyev arı məhsullarının sirlərini açıqlayır. Həm ekoloji cəhətdən çöküntü olmur, soyuq suya düşəndə orada üşüyür qalın, arının vedrası yox, qıraqda gətirsin. Qarında gətdiyi üçün suda qalır. Uşaqlar vurur, öldürür, heyvan öldürür. Demək bu duza da tələbat olur. Bu duzdur, hə, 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 mütləq. Hər bir heyvanın canının duza ehtiyacı var. Qabil Hacıyev aran balı ilə dağ balının fərqindən də danışıb. Qeyd edib ki, aran balını yalnız restoranlara və toylara sifariş edilən zaman satırlar. Həmin balın insanlar üçün elə də müalicəvi təsiri yoxdur. Bu arılar məndə çoxdur. Bu iki mərtəbəli bu çardaq. Stasyonar gedir, burada yerində qalır. Buradan qüvvələr qoyuram o rapid deyim, prinsiplərə köçürmək üçün, onlar gedir dağa. Ən güclü bal, mən həmişə deyirəm, oxuduğumda da özüm təcrübəmdə çəmən balıdır. Çəməndə hər cür dərman bitkiləri var, onlardan da arı balı götürür. İkinci sort bal, mən bu aran deyirəm, bax bu bizim olduğum ərazidə olan bal. Kartovada düşür, ağaca düşür, yəni dərman vurulan yerlərə. Bu ekoloji cəhətdən təmizdir. Amma dağdakı ekoloji cəhətdən təmizdir. Arıçının sözlərinə görə arı məhsullarının satışında harama yol vermək olmaz. Əgər satış zamanı qarşındakı insanı aldadırsansa, o zaman arılar məlum olmayan səbəbdən qəfildən tələf olurlar. Burada maşın çoxdur. Maşın üstündən quruşun, adi quruşun var. O bitkilərə çöküntü verir. Bayaq dedim o kartova dərman vururlar, ağaçlara dərman vururlar, arı da gedib oradan götürür. Ona görə kimsə mürəbbə pişirir, mürəbbə tökülür arı, oradan pesox gətirir. Nə başqa cəhətlərindən tam təmiz sayılmır. Amma baldır hər halda. Dağ balları, çəmən balı çox yüksək baldır. Çünki o dərmanları dəmliyib içəndə dərman bitkilərini, insan sağalır. Onun nektarını arı yığıbsa oraya, onu içirsənsə, deməli bu sağaltmadığı ikinci bir xəstəlik yoxdur, ekolojisinin təmiz olduğu üçün. Aran balını satıram 20 manata. Bunu əsasən toylar alırlar. Araqla içirlər fərqinə də onlara. Amma o yiyəndə sən onun fərqini bilə bilməz. Bal eynidir, onu mən bilirəm. Dağ balı, dağ balı, dağ balı hər bir xəstəlik müalicə edir. Elə xəstəliklər var, bəlkə də həkim sağalda bilməz, bal sağaldır. Biz balı hələ tam tanımırıq. Arının ən birinci yerdə olan məhsulu arıda 300 süd var. Südlərdir. Birinci ana südü. Ana südü başqadır. Yəni anaya arı verilən süddür. İkinci erkəklə veriləndir. Ondan da ləbzəyəvi işçiyə verilən süddür. Bizdə istifadə olunan ana arıya verilən süddür. Elə arı süd deyəndə o nəzərdə tutulur. O da ki belə deyim, dayanmış ürəyi belə bir qobu çıxır, işə salır. Kamran Əskiparalı, Rüfət Dağıyev, Səs TV, Tovuz.